Hörmətli müəllimlər və şagirdlər, 7-ci sinif şagirdləri, bugünkü dərsimiz sadə mexanizmlərdir, statikanın əsasları. Sadə mexanizmlərdən adından göründüyü kimi elə ən sadəsi də linkdir. Link nədir? Yəni sadə mexanizmlər nədir? O vaxtı bilirsiniz ki, elm texnika o qədər də inkişaf etməmişdi. İnsanlar bütün ağır işləri tək başına özləri görmək məcburiyyətində idilər və onlar da düşünərək öz işlərini yüngülləşdirmək üçün müəyyən sadə texnikalar hazırlayırdılar ki, bu işlərin öhdəsindən gələ bilsinlər. Və bu məqsədlə hazırlanan sadə mexanizmlərdən biri də link idi. Link tərpənməz dayaq ətrafında fırlana bilən bərk cisimdir. Bax, belə təsəvvür eləyək. Belə bir dənə dayaq götürək. Elə bir kubik parçası qoymuşuq yerə. Üstünə də taxta parçası atmışıq bir dənə. Uşaq vaxtı bunu yelləncək kimi də hazırlayıb oynayardıq uşaqlarla. Bir tərəfdə birimiz, bir tərəfdə birimiz oturub, belə o tərəfə sağa sola yellənmək. Bilirəm ki, uşaqlar hamısı bunu edir və bunu da sevirlər uşaqlar bu oyunu. Deməli, belə bir dayaq üzərində dayağa bərkidilir və o tərəfə aşağı və yaxud da yuxarı, bu da aşağı, yuxarı fırlana bilən, aşağı yuxarı fırlana bilən bərk cisimdir link. Deməli, bu cür link, yəni hər tərəfin dayaq linkin, yəni o orta hissəsinə yaxın bir yerlərdədirsə əgər, və bura təsir edən qüvvə, deyək ki, bura bir yük qoymuşuq, M kütləli yük qoymuşuq, bunun ağırlıq qüvvəsi MJ ağırlığı bura təsir göstərir və həmin bu cismin ikinci tərəfini isə təsir edən qüvvə, buna deyək F1 qüvvəsi, ağırlıq qüvvəsinə, ikinci tərəfinə də təsir edən qüvvə bu yükü qaldırmaq üçün, məsəl üçün, ikinci tərəfə təsir edən qüvvə olsun F2 qüvvəsi. Hər bir qüvvənin bu linkin tarazlıqda qalmasını istəyiriksə, bura təsir edən qüvvə ilə bura təsir edən qüvvəni bərabər götürmək bu yanlış düşüncədir. Bilirəm ki, ilk öncə bu gəlir uşaqların ağlına ki, mənim onda hər tərəfə qüvvələr eyni olsa tarazlıqda qalacaq. Yox, onda tarazlıqda qala bilər ki, bu linkin dayaq nöqtəsi, bu dayaq nöqtəsi tən ortada olsa, tən ortalıqda, hər iki tərəfə eyni qüvvə təsir etsə, o tarazlıq qala bilər. Amma bu tən ortada deyilsə, bu qüvvənin təsir xəttindən, məsələn, F1 qüvvəsinin təsir xəttindən dayaq nöqtəsinə qədər olan, ən qısa məsafə birinci qüvvənin qolu adlanır. Bu qüvvənin bir uzunluğu var da, ölçüsü var buradan buracan. Qüvvənin təsir xəttindən dayaq nöqtəsinə qədər. Qüvvənin qolunun uzunluğu daha doğrusu. Sonra ikinci qüvvənin təsir xəttindən, yenə dayaq nöqtəsi baburatda, dayağa qədər olan ən qısa məsafə bu ikinci qüvvənin qolu adlanır. Demək ki, uşaqlar, qüvvələrin burada bərabər olması linki tarazlıqda saxlamaq demək deyil. Bundan ötürü başqa bir kəmiyyətə ehtiyac var. Həmin kəmiyyət tək qüvvə yox, qüvvə ilə onun qolunun hasilidir. Qüvvə ilə onun qolunun hasilinə qüvvə momenti deyilir. Böyük M hərfi ilə işarə olunur, vektorial kəmiyyətdə. Qüvvə momenti qüvvənin fırladıcı təsirini xarakterizidir. Bu qüvvənin fırlanma təsirini xarakterizidir. Belə bir cisimlərdə tərpənməz dayaq ətrafında fırlana bilən bu cismin tarazlıqda qalması üçün qüvvələr bərabər yox, qüvvələrin momentləri bərabər olmalıdır. Buna deyirlər qüvvə momenti. Qüvvə ilə onun qolunun hasilinə. Yaxşı, F1 qüvvəsi ilə F1 qüvvəsinin L1 qolunun hasili bərabər olsa F2 qüvvəsi ilə L2 qolunun hasilinə, onda deyə bilərik ki, link tarazlıqdadır. Əgər bu qüvvə qolları ilə qüvvələrin hasili bir-birinə bərabər olarsa, onda bizim bu linkimiz tarazlıq halında ola bilər. Buna deyilər linkin tarazlıq şərti və yaxud da momentlərin bərabərliyi qaydası. Sağda və soldakı qüvvələrin momentləri, özləri yoxa, qüvvələrin özlərinin bərabər olması və yaxud da bir düz xətt boyunca yönəlmiş iki qüvvənin əvəzləyicisi sıfıra bərabərsə, cisim ya tarazlıqdadır, ya düz xəttlə bərabər sürətlə hərəkətdədir. Bu, Newton qanunlarında bunları öyrənmişik, elədir. Amma burada o şərtlər ödənmir. Burada cisim, bu link dayaq ətrafında fırlana bilir. Aşağı, yuxarı hərəkət edir, fırlanır. Fırlanma hərəkət edən cismin tarazlıqda qalması üçün qüvvələrin cəmi sıfır bərabər olması kifayət etmir. Momentlər bərabər olmalıdır bir-birinə. Və yaxud da sağda və solda 2-3 dənə qüvvə olarsa, onların momentlərinin cəmi bir-birinə bərabər olmalıdır. Onda məsələ həllərində qarşımıza çıxsa, o cür məsələlərdə eləyərik.
Amma indi hələ ki sadə formasını deyək, qüvvələrlə qolların hasili bir-birinə bərabər olmalıdır. Sağda və soldakıları. Buradan alırıq ki, F1 bölünsün F2, bərabərdir L2 bölünsün L1. Nə nəticəyə gəlirik? Qüvvələrlə qolların nisbəti tərs mütənasibdir. F1-in qabağında L2 dayandı. Bu nə deməkdir? Qüvvə böyük olan yerdə qol kiçik. Qüvvə kiçik olan yerdə qol böyük və yaxud da tərsinə. Böyük qüvvənin qolu kiçik, kiçik qüvvənin deməli, qolu isə böyük olmalıdır. Deməli, əgər L2 qolu böyükdürsə, demək bura F2 qüvvəsi kiçik olmalıdır. Burada L1 kiçikdirsə, onda F1 böyük olmalıdır ki, hasillər bir-birinə bərabər olsun. Qüvvə momentini, yəni yazaq M bərabərdir, yəni yazaq F vurulsun L, vahidi nə olacaq burada? Vektorial kəmiyyətdir. Burğu qaydasından təyin olunur istiqaməti hal-hazırda elə sizə o lazım deyil. Lazım olanlarını deyək. Newton vurulsun metrdir. Qəlizləşdirməyək də. Newton da yerinə nə yazacaq? Kilogram metr böl saniyə kvadratı olacaq. Kilogram vurulsun metrin kvadratı böl saniyənin kvadratı. Bu cür linklərə uşaqlar deyirlər birinci növ link. Məsələn, evdə məişətdə istifadə edirik. Qayçı. Ortadan necədir qayçı belə? Ortadan belə dayaqdır. Dayaqdır. Linkin qolları, sağ tərəfdəki qolları, bu da sol tərəfdəki qolları. Və neysə kəsiriksə, səhv qoydum qüvvələri burada. Neysə kəsiriksə, deməli, barmaqlarımızı keçirib bura içəriyə doğru sıxırıq və bu o dayaq nöqtəsi ətrafında başlayırıq bunu hərəkət etdirməyə və buradakı cisimləri kəsməyə. Məsələn, qayçıdan başqa nə var? Birinci növlüyündə deməli, atvilkalar, atvilka deyirik onlara, yox, kəlbətin, kəlbətinlər, o da birinci növlüyündür, kəlbətində birinci növlüyündür. Yəni, evdə, məişətdə daha çox istifadə olunur birinci növlüyündlərdən. Deməli, linkin tarazlıq şərtini bildik, qüvvələrin nisbəti qolların tərs nisbətinə bərabərdir, qüvvə momenti qüvvənin fırladıcı təsirini xarakteriz edir, vahidi budur, əsas vahidi də budur. Bəs ikinci növ link necə olacaq? Bu birinci növ linkdir. İkinci növ linkdə dayaq bir tərəfdədir. Başqa tərəfdədir. Bir tərəfdədir. Məsələn, lap baş tərəfdədir. Yük ortalıqda yerləşdirilir. MJ ağırlığını salır bura. Qüvvə, tətbiq olunan qüvvə, bu yükü qaldırıb hərəkət etdirmək üçün tətbiq olunan qüvvə isə yükdən də sağ tərəfdə yerləşdirilir. Bax, bu ikinci növ linkdir. Buna necə istifadə edirik? Bu neyə oxşada bildiniz bunu? Bu evlərdə arabalar var, ha? O bir təkərli arabalar. Üzərinə yük qoyuruq. Belə ayaq yerləri də var, yerə söhkəmək üçün. Və sonra buradan tuturuq tutqacılarından. Bu ağırlığını salır ortalığa. Dayaq fırlanır bu təkər, bu cisim bunun ətrafında. Çarx fırlanır bu dayağın ətrafında. Və dayaq bir tərəfdədir, qüvvələr digər tərəfdədir. Burada yenə də MJ qüvvəsinin qolu olacaq. MJ-dən dayağa qədər olan məsafə, buna F1 yazsaq, bu olacaq L1. F2 qüvvəsinin qolu olacaq, yenə də dayağa qədər, F2-dən dayağa qədər olan məsafə L2. Bax, görürsünüz, hansı qüvvənin qolu ən kiçikdir, o qüvvə böyük. Hansı qüvvənin qolu böyükdür, o qüvvə kiçik. Bizim təsir göstərdiyimiz qüvvə burada nədir? Kiçik qüvvədir. Məsələn, deyək ki, bax, qiymətləndirmə aparaq. Bu ikinci növ link üçün, məsəl üçün. Biz məişətdə niyə istifadə edirik bu linklərdən, onu göstərək. Məsələn, araba ilə hər hansı bir, məsələn, un meşokunu, un kisəsini aparmaq istəyirik. Belə gücümüz çatmır. Arabanın üstünə qoyanda görsən, rahatlıqla arabanın içində onu sürüb aparmaq mümkündür. Bunu evlərdə istifadə edirik. Həyətlərdə, ən çox da həyət evlərində istifadə olunur. Deyək ki, bunun ağırlığı, necə deyək, 50 kilogramdır ağırlığı. 50 kilogram. 50 kilogramdır. Gəl bunun ağırlıq qüvvəsini tapaq. Kütləsi 50 kilogramdır. 500 newton ağırlığı var. Və bunun linkin qolunda deyək ki 0,5 metrdir bura. Ağırlıq qüvvəsinin qolu 0,5 metrdir. Arabanın uzunluğu isə bu qollarına qədər bu F qüvvəsi ki biz özümüz tətbiq eləyəcəyik buna. Qollarından dayaq nöqtəsinə qədər olan məsafədə deyək 1 metrdir. Yaxşı, 1 metrdir. Buradan görürük ki elə
Biri 5'ə böləndə 2 eləyəcək. Sıfır onda 5'ə böləndə 2 eləyəcək. 2 dəfə qüvvədə qazanmalıyıq biz burada. Yəni F ağırlıq qüvvəsinin qolunu yazıram. F ağırlıq vurulsun sıfır onda 5. Görüm qüvvədə neçə dəfə qazanacağım. Nə qədər qüvvə mənə lazımdır bu araba ilə bu yük aparmaq üçün. Sonra F vurulsun 1 metr. Buradan alıram ki 500 vurulsun 0 tam 10'da 5 bərabərdir F'e, F də bərabərdir 250 Newton. Demek ki 500 Newton, 500 Newton lazım idi bizə ki bunu hərəkət etdirək aparaq. Amma aparaq, götürək əlimizə də, yəni 15 oxu götürə bilək. Amma biz ona nə qədər qüvvə təsir edik? 250 Newton qüvvə. Yəni 50 kilogramlıq cismi elə bil əlivə götürürsən, necə ağır ola bilər 50 kilogramlıq meşok, yəni kisə, un kisəsi. Nə qədər ağırdır, nə qədər çətindir. Elə bil sən onu araba ilə aparanda elə bil 25 kilogramlıq cismi götürüb aparırsan. Elə bil qucağı var, yəni əlləri və 25 kilogramlıq bir cisim alıb aparırsan. Bu oldu ikinci növlink. Yəni biz burada qüvvədə qazandıq. Ağır deməli, böyük qüvvə sərf olunan işi çox kiçik qüvvə sərf etməklə o işi görə bilərik. Ondan sonra üçüncü növlink var. Üçüncü növlinklərdə, məsələn bu evlərdə də var. Bu ikinci növlinkə aid bir dənə nümunə də göstərim sizə. Bax bunlar var. Bunlar ikinci növlinklərdə. Bax bu qoz sunduran yoxdur. Bax bu ikinci növlinkdir. Yük burada olur. Yəni bu hissəyə qoyursan və buradan əlinlə sıxaraq ona qüvvə tətbiq edirsən. Dayaq da bax baş tərəfdədir. Bax baş tərəfdəki dayağımız yerləşir. Bax bu da ikinci növlinkdir. Sonra bir də var üçüncü növlink. Üçüncü növlinklərdə artıq qüvvə yenə də dayaq bir tərəfdədir. Bu zaman qüvvə tətbiq olunur. Qüvvə tətbiq olunur ortalıq hissələrə. Sağ tərəfi isə tətbiq yerləşdirilir yük. Sağ tərəfdə yerləşdirilir yük MJ qüvvəsi. Bax, buna aid misal göstərmək ən yaxşı misal insan qoludur. İnsan qolu, əlinin içərisində tutduğun yükü qolunla belə qaldırmaq istəyirsənsə, həmin o qüvvə sən o qüvvəni tətbiq edirsən bu əzələlərə. Qolun dirsəkdən bükülən yerinə qüvvə tətbiq edirsən və o ağırlıqda yükü qaldırırsan. İdmançıların hərəkətində bunu görmək olar. Yaxşı, digər sadə mexanizmlər haqqında danışaq. Digər sadə mexanizmlərdən biri də blokdur. Linklər haqqında danışdıq, indi blok haqqında danışaq. Blok sadə mexanizmlərin içərisində aşağılar. Bloklar linkin bir növüdür. Bloklar da qolları bərabər olan linkin bir növüdür. Yazaq bura, blok. Blok çəmbəri üzərində nov olan, oxa nəzərən bərkidilmiş şaxdır. Fırlana bilən bərkidilmiş şaxdır. Bax, bir dənə belə bir disk formasında çəkirik. Mərkəzdən bərkidirik bunu. Bax, belə bir disk elə bil ki, harasa bərkitmişik. Çəmbərin üzərində nov var. Nov bilirsən nədir? Bilirsiniz nədir? Nov, yəni üzərində belə yer var da, ovulmuş bir yerdir nov. Onun içərisindən ip falan keçirtmək mümkündür. Bax, bu blok çəmbəri üzərində nov olan, oxa nəzərən fırlanan çaxdır. Bax, bu ipdən bir tərəfindən cisim asılır, M kütləli cisim. Bir tərəfindən də F qüvvəsi ilə təsir göstərirlər. Blokların iki növü var. Bu bir, bu tərpənməz blokdur. Tam bərkidilib mərkəzindən bunun. MJ qüvvəsinin qolu R, bu yandan F qüvvəsinin qolu, o da R. Yazırıq burada linkin deyirəm. Bu bərabər qolu linkə oxşur eyni ilə. Bu blok üçün tarazlıq şərtini yazaq. Bu nə vaxt tarazlıqda olar? MJ vurulsun R, MJ qüvvəsinin qolu və özü hasili, yəni MJ qüvvəsinin momenti bərabərdir F qüvvəsinin momentinə, yəni F vurulsun R-ə. R-lər eynidir. İxtisar getdi, qaldı F bərabərdir MJ. Bu o deməkdir ki, F bərabərdir MJ o deməkdir ki, tərpənməz blok vasitəsilə M kütləli cismi müəyyən hündürlüyə qaldırmaq istəyirsənsə, məsələn, nə qədərdir deyək, 20 kilogramlıq cisim veriblər bizə. 20 kilogram, 200 Newton. 200 Newtonluq cismi, bunun ağırlığı 200 Newtondur.
Əgər hər hansı bir yüksəkliyə qaldırmaq istəyirsən, sələ 200 Newton qüvvə tətbiq eləməlisən. Bura tətbiq elədiyin qüvvə ipi sən də artırsan, burada cisim asılıb. Elə 200 Newton lazımdır. Sadəcə burada qüvvənin istiqamətini dəyişirsən. Qiymət burada dəyişilmir. Yəni, tərpənməz blok qüvvədə qazanc vermir. Qüvvədə qazanc vermir. Yalnız qüvvənin istiqamətini dəyişir. Bəs hansı bloklar qüvvədə qazanc verir? Burada belə bir təcrübə aparıblar, araşdırma var kitabımızda. Bəs ipi belə tutub dartsaq və yaxud da belə tutub dartsaq, bunun fərqi varmı? Müəyyən bucaq altında dartsaq, fərqi varmı? F bərabərdir MJ şərti ödənilirmi? Bəli. Burada da F bərabərdir MJ. Burada da F bərabərdir MJ. Fərq etməz, hansı bucaq altında dartırsan dart bu ipi. Bu qüvvədə qazanc onsuz da vermir. Sonra keçirik ikinci. Tərpənən blok. Tərpənən blok isə, o fərqli. Tərpənən blok yüklə birlikdə özü də hərəkət edir. Yük burada ipdən yox, blokdan asılır. Bax, görürsünüz, yük ipdən deyil, blokdan asıldı. Blokdan asdım onu. Və F qüvvəsi ilə ipi dartıran blokla yük birlikdə gedir. O nöqtəsi, burada bir O nöqtəsi yerləşdirək, bu blokun dayaq nöqtəsidir. Burada F qüvvəsinin qolu nə qədər olacaq? R. O nöqtəsində F qüvvəsinin qolu nə qədərdir? 2R. F vurulsun 2R. Bərabərdir. Pəs MJ-nin qolu, yəni bu ağırlıq qüvvəsinin qolu nə qədərdir? R. MJ-nin qolu, bax, buradan buradan olan məsafədir. MJ vur R. R-lər getdi. F qüvvəsi nəyə bərabər oldu? MJ böl 2-yə. Yəni, nə deməkdir bu? Biz burada əgər 40 kilogramlıq cisim götürmüş isə bunun ağırlığı nə qədərdir? 400 newton. İndi bir 400 newtonluq cismi müəyyən hündürlüyə qaldırmaq üçün nə qədər qüvvə təsir göstərməliyik buna tərpənən bloklar? 400 böl 2. 200 newton qüvvə bəsdir ki, biz bu cismi qaldıra bilək. Yaxşı, demək ki, tərpənən blok qüvvədə qazanc verdi. Neçə dəfə? Bir dənə tərpənən blok qüvvədə 2 dəfə qazanc verdi. Tərpənən blok qüvvədə 2 dəfə qazanc verir. Bu o deməkdir ki, biz 400 newtonluq cismi 200 newton qüvvənə müəyyən H hündürlüyə qaldıra bilərik. Amma burada bir şərt var ki, yaxşı, cismi yer səthindən əgər H hündürlüyə qaldırmaq istəyiriksə, yükü, əgər yer səthindən H hündürlüyünə qaldırmaq istəyiriksə, onda gərək biz ipin ucunu yerdən 2 H qədər yüksəkliyə qaldıraq. 2H qədər. Yəni, yükdən 2 dəfə artıq. Deməli, ipin yer dəyişməsi yükün yer dəyişməsindən 2 dəfə artıqdır. Bu o deməkdir ki, biz burada qüvvədə qazanc əldə elədik 2 dəfə. Amma yolda bunu itirdik. 2 dəfə daha çox yol getdik bu dəfə. Əgər biz cismi, bu nə deməkdir? Biz cismi, yükümüzü, məsələn, H yük, yerdən 5 metr yüksəkliyə qaldırmaq istəyiriksə, İpin ucunu 10 metr yüksəkliyə qaldırmalıyıq. 2 vur 5. İpi 10 metr yerini dəyişdirməliyik ki, yük 5 metr yerini dəyişə bilsin. Qüvvədə neçə dəfə qazanırıqsa, yolda bir o qədər dəfə itiririk. Bloklardan istifadə olunur. Kranlarda ən çox istifadə olunur. Çoxdankı dövrlər, yəni qədim dövrlərdə, əvvəllərdə uşaqlar bu... deməli, mexanizmlər elə də çox yayılmamışdan əvvəl evlərdə də ikinci mərtəbələrin balkonlarına deməli, bərk edilirdi, tərpənməz blok bərk edilirdi. Mən bunun özüm də müşahidə etmişəm. Tərpənməz blok bərk edilirdi və həyətlərdən, quyulardan suyu çıxarırdılar dolamaçaqlarla. Onlar da dolamaçaq da o ip doluyurlar başına belə vedrəni bağlayırlar ipə, buraxırlar quyunun içərisinə və suyu götürür, sonra o çarxı yığırlar çarxın üzərinə ipi və nəticədə onu vedrənin suyunu istifadə edirdilər. Yəni bu cür üsullarla bu sadə mexanizmlərdən istifadə edilən evləri, həyətləri biz o vaxtı görmüşük, siz görməzsiniz yəqin ki. Deməli, bloklar balkonlara bərk edilirdi, ip keçirilirdi. Və bir tərəfinə qırçoq bağlanılırdı, qıra kimi bağlanılırdı. O da vedrələri doldurub suyunu o qıra vasitəsilə vedrənin qulpuna keçirdilir və ip vasitəsilə aşağı çək, ipi çəkməklə vedrəni yuxarıdakı da vedrələri götürüb yığırdı balkona. Yəni belə şeyləri müşahidə etmişik, qədim dövrdə də istifadə edirdilər. Düzdür, mənim də elə də çox yaşım olmasa da, yəni müəyyən şeyləri bunları biz sizdən qabaqki evlərdə, köhnə evlərdə görmüşük.
Demək uşaqlar, digər sadə mexanizmlərdən biri, bloklardan da danışdıq, linkdən də danışdıq. Siz bu dərsi 3 dərsin yerinə öyrənərsiniz. Mən 3 dənə dərsi bir videoda çəkmək istəyirəm sizin üçün. Qaldı sadə mexanizmlərdən biri də mail müstəvi. Nədir mail müstəvi? Mail müstəvi üfüqlə iti bucaq əmələ gətirən müstəvidir. Mail müstəvi. Mail müstəvi, belə deyəndə riyazi üsulla belə deyirik, qaydasını elmi üsulla üfüqlə iti bucaq əmələ gətirən müstəvi maili müstəvi adlanır. Bu üfüq oldu, bu yer səthi üfüq kimi götürək bunu, üfüqü səth. Üfüqlə bir alfa bucağı əmələ gətirir. Bu mail müstəvidir. Fikirləşəsiniz ki, bunun harda istifadə olunur? Bunu ən çox istifadə olunur maşınların arxasına, yük maşınlarına nəsə qaldıranda, ağır olanda bir neçə taxtanı, yan-bayan taxta parçalarını atırlar. Onun üzərindən çəlləkləri yumurladırlar və yaxud da deməli, heyvanları kəsməyə götürəndə, heyvanları kəsimə götürəndə onları ağır olduğuna görə onları qucaqlarına alıb, əlbəttə ki, heyvanı qucağına alıb o boyda böyük deməli, heyvanları qucaqlarına alıb maşının, yük maşının arxa hissəsinə yerləşdirə bilmədikləri üçün insanlar bu vasitələrdən də istifadə edirlər. Yəni, bu asan üsulları deyirəm ki, sizin yadınızda daha yaxşı qalsın. Demək ki, bu cür mail müstəvilərdən istifadə olunur. Mail müstəvi də qüvvədə qazanc vermək üçün. Cismi haş hündürlüyə, məsələn, maşının arxa hissəsi ilə, deyək ki, maşın burdadır. Bu bizim maşımızdır. Maşının arxa hissəsi ilə deməli, yer arasında məsafə haşdır. Biz də buradan bir çəllək deyək belə, silindirik formada bir çəllək çəkək burada. Ağırdır, gücümüz çatmır. Bunu qaldırmaq istəyirik maşının arxasına. Bu haş hündürlüyə belə qucağımızı alıb qoya bilmirik, gücümüz çatmır. Bunu diyirləndirə-diyirləndirə, bax bu hissə ilə diyirləndirə-diyirləndirə aparırıq. El uzunluqlu yolla aparırıq bunu. Buna təsir edən F ağırlıq qüvvəsi var cisimimizə və yuxarıya doğru itələdiyimiz dartı qüvvəmiz var. Darta-darta, itəliyə-itəliyə aparırıq bunu. Həmin bu ağırlıq qüvvəsi təcrübə nəticəsində müəyyən ediblər ki, bu ağırlıq qüvvəsi, cismin ağırlıq qüvvəsi onu hərəkət etdirən dartı qüvvəsindən neçə dəfə böyükdürsə, dartı qüvvəsindən neçə dəfə böyükdürsə, mail müstəvinin uzunluğu da hündürlüyündən o qədər dəfə böyükdür və yaxud da tərsinə deyə bilərdik bunu. Mail müstəvinin uzunluğu hündürlüyündən neçə dəfə böyükdürsə, çünki birinci bunu deməliyik, çünki biz birinci mail müstəvini seçmişik, ondan sonra cisimimizə baxırıq. Cisimimizin ağırlıq qüvvəsi də onu yuxarı hərəkət etdirən dartı qüvvəsindən o qədər dəfə böyük olur. Bu nə deməkdir? Məsələn, deyək 400 newtonluq cismi yuxarı qaldırmaq istəyirik. Demək uşaqlar, fərz edək ki, mail müstəvimizin uzunluğu 2 metrdir. Hündürlüyümüz 0,5 metrdir. Biz maşının deməli, kuzası deyək də buna yük avtomobillərinin arxa hissəsinə 0,5 metr yüksəkliyə qaldırmaq istəyirik. Amma biz bunu 2 metrlik taxtaların üzəri ilə aparırıq. Burada baxaq görüm, 400 newtonluq cisimimizdir. Dartı qüvvəmizi yazırıq. L 2 metr bölünsün 0,5. Buradan alırıq ki, 2-ni 0,5-ə böləndə bu 4 eləyir. F dartı da bərabər olacaq. 400 bölünsün 4. Bu da bizə verir 100 newton. Demək ki, biz belə bir mail müstəvinin üzərində cismi hərəkət etdirməklə, sürüşdürə-sürüşdürə, itəliyə-itəliyə 100 newton qüvvə tətbiq etsək, biz bunu aparıb yuxarıya doğru çıxara bilərik. Halbuki biz bunu buradan qucağımıza alıb qaldırıb qoymaq üçün bizə 400 newton qüvvə lazım idi. Amma 2 metr yol aparmaqla biz o qüvvəni 100 newtona indirə bildik. Yəni, yolda itirdik düzdür, amma 4 dəfə yolda itirdik. 0,5 metr hündürlüyə qaldırmalıydıq, 2 metr yol getdik bundan ötürü. Yolda itirdik, amma qüvvədən etdik, qazandıq. Yəni, bu sadə mexanizmlərin işinin prinsipi odur ki, qüvvədə yolda itirirsən, qüvvədə qazanırsan və yaxud da qüvvədə qazanc əldə etmək istəyirsənsə, yolda mütləq itirməlisən. Mail müstəvi, yəni bu cürlə istifadə olunur. Bu cür istifadə olunan sadə mexanizmlərdən biridir uşaqlar. Demək, bu 3 dərs idi bir yerdə. Deməli, hissə-hissə öyrənin, biraz dinləyə-dinləyə öyrənin və bundan sonra da mail müstəviyə aid olan öyrəndiklərinizi yoxlayın, onları da həll edin, sonra çalışma 13-ə birlikdə baxarıq. Suallarınız olsa, ünvanlayarsınız. Sağ olun, özünüzə yaxşı baxın.